Üstü, bugünü çox gözləyirdik. Bu kubu bizim üçün çox vacib bir kubu olmalı idi. Ona görə uşaqlar hamısını təbrik edirəm, bunu qazandıq biz. Hamısını bütün Lənkəran fanatlarına, bütün Lənkəran sizə göstərdim. Bütün Lənkəran baletləri hamısını təbrik edirəm. Gələn oyunlarda inşallah qulu hazırlayıram. Gol vurdum. Gol haqqında da bir. Qələbə qol oldu. Düzdür, sevinirəm, amma əsas o deyil, əsas qələbədir. Biz də bunu qazandıq, şükürlər olsun Allah. Hakim nə haqqında nə deyə bilərsən? Yəni bu oyundur, hər şey ola bilər. Olur, sizə səhv olsun, səhv olsun, hər şey olsun. Yəni bu, qınamaq olmaz, yəni bu da insandır, yəni o da hər şey ola bilər. Sən şeyə daha, bizdən daha yaxın, bizim müdafiəçisən. Penaltı var idi, orada. Yani birinci hissədə. Ama birinci hissədə. Yani o bir yalan gəlir. Yani görmədim, söz vermiyorum.